Salam. Bu videoda özümün tərtib etdiyi bir məsələnin həllini verəcəm. Məsələ ədədlər nəzəriyyəsinə aiddir. Deməli, 2023 üstü 2024 üstündə 2025 ədədinin son 3 rəqəmini tapmaq lazımdır. Məsələdə bu ədədin son 3 rəqəmi soruşulur. Xatırladım ki, bu tip bir sual, ama o sual bundan biraz asandır. 2005-2006'da Balkan Riyaziyyat Olimpiyadasına düşüb. Bu sualın həlli ilə sizə tanış edəcəm. İstifadə edəcəyim teoremləri də verəcəm. Ədədlər nəzəriyyəsinə aid. Biraz ağır bir sualdır. Yəni həlli biraz uzun çəkəcək. Deməli, biz son 3 rəqəm dediyinə görə biz 2023 üstündə həlli yazaq. 2023 üstü 2024 üstündə 2025 ədədinin son 3 rəqəmi soruşulursa, demək ki, minə bölmədə qalıq soruşulur. Deməli, biz bu mod mində nəyə kongruent olduğunu tapacağıq. Bunu biraz çox böyük bir ədəddir təbii ki bu. Mod mində hesablayacağıq ki, minə böləndə qalıq nədir? Kongruensın xassələrinə görə 2023 verdiyinə görə mod mində bunu 20 demək ki, bu 23 üstündə 2024 üstündə 2025'ə kongruent olacaq mod min. Kongruens hesabının xassələrinə görə bunu yaza bilərəm. İndi burada Euler teoremindən istifadə edəcəm. Euler teoremini xatırladım. Euler teoremi. Belə idi Euler teoremi. Deməli, A bir tam ədəd olsun və M1 natural ədəd olsun, amma 1 olmasın. Birdən fərqli bir natural ədəd olsun. Əgər EBOB AM1-dirsə, EBOB AM bərabər 1 olarsa, yəni A və M qarşısında olarsa, onda A üstündə phi M kongruenttir 1 mod M olar. Ədədlər nəzəriyyəsinin çox önəmli bir teoremi. İndi 23 ilə min qarşısadədir. Burada phi Euler funksiyasıdır. Demək ki, 23 üstündə phi min kongruenttir 1 mod min yaza bilərik. Phi mini hesablayırıq. Phi min 400 eləyir. Hesablayaq. Mindən kiçik, mindən qarşısadaların sayı 2'nin kubu, 5'in kubu. Sadavlara ayırdıq. Min vurulsun, bilirsiniz 1 çıx 2'də 1, 2'də 1, 1 çıx 5'də 1, 5'də 4. Bu da bizə 400 verəcəkdir. Demək ki, 23 üst, bunu Euler teoreminə görə yazdıq. Qarşısına Euler yazım. Deməli, 23 üstündə 400 bizə 1 verəcək mod min. İndi biz bunu Euler'dən yazdıq təbii ki. İndi biz qüvvəti 400'ə bölməliyik. Əgər buradakı ulduz münasibətinə baxarsaq, 2024 üstündə 2025'i 400'ə bölməliyik. 400'ə neçə verir o? 23 üstü 401 verdiyinə görə qüvvətə 400'də baxmalıyıq. Yəni bir sözlə 2024 üstündə 2025'i biz bunu hesaplamalıyıq. Mod 400. Mod 400'də bu bizə neçə verir? İndi X kongruenttir 2024 üstündə 2025. Bu
2024 tabii ki 24 verəcək. Kongruyansın xassələrinə görə bunu yazabilirik. Mod 400. İndi burada Euler teoremini tətbiq eləyə bilmirik. Niyə tətbiq eləyə bilmirik? Çünki 24 ilə 400 qarşı sadə deyil ona görə. Burada indi belə vəziyyətlərdə 400-ü sadə vurğularına ayırırıq və qarşı sadə 2 ədədin hasilini kimi göstərir. Məsələn 25 vur 16 işə yarayar. Və 24 üstündə 2025'ə bir mod 25'də baxacağıq. Mod 25'də nədir? 24 -1 verir Gauss seçimləri. Yəni mod 25'də baxdığımız zaman 25 dənə sinif var. 24'ün sinifində -1 də var mod 25'də. Və 24'ün qüvvətlərini tapmaqdansa -1'in qüvvətlərini tapmaq daha əlverişlidir. Bu da bizə -1 bu da bizə -1 mod 25 verəcəkdir. Bir də indi 24 üstündə 2025'ə bir də mod 16 baxmalıyıq. O asandır 0 verəcək. 16'da 4 dənə 2 var. 24 üstü 2025'də çox 2 var təbii ki. Bölünəcəkdir. Deməli bizim x ədədi bu kongruent bu ədəd həm 24 üstü 2025 mod 25'də -1 verir. Mod 16'da 0 verir. Yani biz buna x diyebilirim mi? X diyebilirim mi? X demeyək. 24 üstündə 2025 kongruenttir -1 mod 25 və 24 üstündə 2025 kongruenttir 0 mod 16. Əgər belədirsə bu ədəd mod 400'də neçə verəcək? Bunların hasilində yəni. 24 üstündə 2025 bu bizə nə verəcəkdir? Mod 25 vur 16 yəni 400'də neçə verəcəkdir? Bunu da Çinqalıq teoremi ilə tapacağıq. Çinqalıq teoremi ilə onu hesablayacağıq. Bir y düşünək. Bu bizə -1 verir. Mod 25'də. Və y 0 verir. Mod 16'da. Elə bir ki bu sistemi həll eləmək lazımdır. Bu sistemdən çıxar ki y nə verir bizə? Y mod bunların hasilində nə verir? Bunu tapmalıyıq. Burada Çinqalıq teoremindən istifadə edəcəm. Çinqalıq teoremini yazıram. Çinqalıq teoremi. Bu da ədədlər nəzərəsindən önəmli bir teoremidir. Deməli, deyək ki, K sayda natural ədədimiz var. M1, M2 və s. MK olsun. Natural ama 1 olmasınlar. Modda olacaqlar. Modda 1 götürmürük. Amma buradakı ədədlər istənilən ikisi qarşı sadə olsun. M ilə MJ-nin əbobu deyək ki 1'dir. İJ-dən fərqli olarsa. İndi A1, A2 AK'lar da ixtiyari tam ədədlərdir. Bu sistemə baxacağıq. X kongruenttir. Bu teoremdəki x-lə o misaldakı x-i qarışdırmayaq. Mən burada işarələmədə fərqli götürürəm. Teoremi ayrıca yazıram. X fərqlidir A1 mod M1. Yəni M1'ə böləndə A1 qalığını verən, M2'yə böləndə A2 qalığını verən bir ədəd soruşulur bizə, ən kiçiyi və yaxud da hamısı. Bu suallardan hökmən görmüsünüz. 8'ə böləndə 3 versin, 11'ə böləndə nə bilim 9 verən, 15'ə böləndə 7 verən ən kiçik ədədi tapın. Bunlar hamısı Çinqalıq teoremidir. Burada x kongruenttir, bir də AK mod MK. Bu sistemin həlli varmı? Bu sistemin həlli var. Və həmin həll bu balaca m'lərin hasili modunda yeganədir. Çinqalıq teoremi onu deyər.
Yani mod böyük m-də yeganə həlli vardır bu sistemin. Ama tabii ki Çınqalıq teoreminin isbatını bilmək lazımdır. Çünki burada bizə bu y-i soruşur. Bu y-in varlığı bizim işimizə yaramaz. Burada y-in konkret neçə olduğunu tapmaq istəyirik. Bu y, yəni 24 üstü 2025 mod 400-ə neçə verir? Onu tapmaq istəyirik biz. Və Çınqalıq teoremində bu cür ispat olunur və ispat sxemini deyirəm. Yəni o x necə tapılır? Onu deyəcəm. Deməli, balaca böyük emiləri təyin edeyim. Böyük emilər bu olsun. Elə bir ki, hamısını vururam, amma n-ci indeks qalsın. Yəni, bir sözlə böyük emi balaca emiyə bölək. Burada aydın məsələ olur ki, emi ilə böyük emi qarşı sadədir. Və emilər emjiləri bölər. Əgər ij-dən fərqlidirsə, aydın məsələdir bunlar. İndi həllimiz nə olacaqdır? Ona baxaq, həlli yazmaq istəyirik. Baxın, böyük M1 balaca M1 ilə qarşı sadədir. O zaman böyük M1-in balaca M1 modunda bir tərsi var. Həmin tərsə x1 deyim. Mod M1-də bir tərsi var. Böyük M2-nin balaca M2 modunda bir tərsi var. Ona x2 deyim. Və s. Böyük MK-nın balaca MK modunda tərsi vardır. Həmin tərsə də XK deyim. Qarşı sadə olduğuna görə onu deyə bilirik. Yəni A ədədinin mod M-də o zaman tərsi olar ki, A ilə M qarşı sadə olsun. Və tərs M modunda da yeganədir. O zaman bizim həllimiz bu olacaqdır. Onu qırmızı ilə yazıram. Y dediyimiz həll bu olacaqdır. M1, X1, A1 üstə gələk M2, X2, A2 və s. MK, XK, AK. Baxın, əgər bu Y-ə mod M1 baxsaq, M2-dən sonra hamısı M2 daxil olmaqla 0 olacaq. M1, X1 1'dir. O zaman mod M1'də Y A1 verəcək. Analoji balaca mod M2'də A2 verəcək və s. Və çox rahat da ispat olunur ki, bu böyük M modunda da həll yeganədir. Yəni iki fərqli həll varsa, onlar M modunda, böyük M modunda bir-birinə kongruentdir. İndi biz gələk sistemimizin həllinə. Sistemimizi həll eləyək. Bu sistemi aşağıya kopyalayıram. Bunu həll eləyək. Deməli, nədən söhbət gedir? İndi bizim M1 nədir burada? Bizim M1 neçədir? 25. 25 yox. 16. M2 neçədir bəs? 25. M dediyimiz ədəddə 400'dür təbii ki. İndi M1'in, bu M1 ədədinin tərsinə baxacağıq mod 25'də. Yəni 16x1 kongruentdir 1 mod 25. Tapaq bunu. 16 mənfi 9 deməkdir. X1 kongruentdir. 1'in də yerinə mənfi 99 yaza bilərəm. Mod 25. Buradan x1 bizə 11 olacaq. Mənfi 9'a bölə bilərəm. Mənfi 9'dan 25 qarşılığı sadədir. Demək ki, x1'i tapdıq. x1 mənfi 11'miş eləcə. Sonra 20 M2'yə mod M2'də baxmalıyıq. 25x2 kongruentdir 1 mod 16. Buna baxacağıq. Əslində burada x2'ni tapmağa ehtiyac yoxdur. Niyə yoxdur? Çünki biz y-i tapdığımız zaman M1 x1 A1 o mənfi 1'dir. M2 x2 A2 və A2 sıfırdır gördüyünüz kimi. Demək ki, ehtiyac yoxdur heç x2'ni tapmağa. Amma başqa yerdə sıfır olmaz. Həll etibarilə yazıram. 25 16'da 9 verir bizə. 1'in də yerinə 81 yaza bilərik. Mod 16. Elə bir ədəd yazıram ki, 9'a bölünsün. X2 9'a bölə bilərəm hər tərəfini. Çünki mod 16 9'dan qarşı sadədir. Deməli, x2'ni də tapdıq. X2 də
9'muş. Yani 25'in mod 16'daki tersi 9'du. 16'nın mod 25'deki tersi 11'dir. İndi Y tapaq artıq. Y tapa bilərik. Yerinə qoyacağıq. Y bərabərdir. M1 16'dır. X1 11'dir. Vur -1. M2 25'dir. X2 9'dur. Vur 0. Onsuz da ehtiyac yox idi dedik. O da neçə eləyir? Deməli -176 və buna biz neçədə baxırıq? Mod 400'də baxacağıq. Mod 400'də yeganə bir şey verəcək o. Y teoremə görə Y mod 400'də bizə verəcək 224. 224 mod 400. Deməli Çinqalıq teoreminə görə biz nə aldıq? X kongruentdir 2024 üstündə 2025. O da kongruenttir 24 üstündə 2025 ve bu 2025 bize 224 verdi mod 400'de. Mod 400. İndi gələk əsas məsələyə. Əsas məsələmiz deməli nəyi tapmaqdır? Burada yazmışıq. Ulduza baxırıq. Ulduzu mən aşağıya kopyalayayım. Ulduz bərabərliyini aşağıya kopyalayaq. Aha, gəldik bura. İndi əsas məsələ buradadır. Deməli, biz bunu yazdıq və 23 üstündə 400'ün də 1 olduğunu bilirik Euler teoreminə görə mod mində. Və bu 2024 üstündə 2025'te bizə 224'tü, mən 24 yazmışım burada. 224'tü bu. 224. Aha. Deməli bu qüvvət neçə verir bəs? Qüvvəti biz böldük 400'də neçə verdi? 224. Deməli bizim ədədimiz 2023 üstündə 2024 üstündə 2025 kongruenttir 23 üstündə 2024 üstü 2025 mod 400'də 224 verdi. Bu 224'də kongruenttir. İndi bunu hesaplayacağıq. Qaldı bunu hesaplamaq. Bunu da 23 üstü 2 üstündə 112 yazım. Burada Euler teoremini tətbiq eləyə bilmirəm. Çünki 23 üstü 224 fi 1400 eləyir. 400'dən balaca bir qüvvətdir. Bu verəcək bizə deməli 529 üstündə 112 kongruenttir. Burada bir hile var. Bunu 530 plus -1 yazacağım. Üstündə 112. Ve bunu Newton binomuna göre açacağım. K değişir 0'dan 112'ye kadar. Kombinzon 112'den K. 530 üstünde K. -1 üstünde 112 minus K. Burasını Newton binomuna göre açtım. İndi hesaplayaq. K'ya 0 koyacağıq. Kombinzon 112'den 0. 530 üstü 0. -1 üstü 112. Üste gel. Kombinzon 112'den 1. 530 üstünde 1. -1 üstünde 111. Üste gel. Kombinzon 112'den 2. Elə bilmeyin 112'ye kadar yazacağıq. 530 üstünde 2. -1 üstünde 110. Artıq 3'ü yazmıram. Niye? Çünkü orada növbəti də 530 üstünde 3 gələcək. Bu mod mində 0 verir. Yani 3 və sonrakilər mod min 0 olacaq. Ona göre onu yazmıram. İndi bunu hesaplayırıq. Mod min hesaplayırıq. Bu kongruenttir. Ne verəcək bizə? 1 verir. Bu da 1 verir. Bu da 1 verir. Plus. Bu 112 vur 530. Vur -1. Plus. Bu ne verir bize? 112 vur 111 böl 2 verir. Vurulsun. Bunun kvadratı bize ne verir? Bunu hesaplamışam. 280.900. Bu da 1'dir.
Kongruentdir 1 üstə gələk. Bunu vuranda 59.360 vur -1 plus burada olacaq 56 vurulsun 111 vurulsun. Bu -100 deməkdir. Mod mində. Bu kongruentdir. 1 üstə gələk -360. Bu 360 verir. -1'ə vuranda -360 olur. Plus bunu 56'nı vuranda 111'ə 6216 vur -100. Hesablayırıq. Kongruentdir. Deməli -359 plus bu 216 verəcək modumində. Bu da -100. Bu -359 plus -21600 kongruentdir. Deməli -359 o müsbət 400 verəcək. Bu da bizə 41 mod 1000 verir. Deməli biz hesabladıq ki 2023 üstü 2024 üstündə 2025 verir 41 mod 1000. Deməli bu ədədin son 3 rəqəmi 0,41 olacaq. 0,41 olar. Son 3 rəqəmi. Gördüyünüz kimi Euler teoremi, Çinqalıq teoremi və Newton binomundan istifadə edərək tapdıq. Təbii ki, həlli asan deyil, uzun hesablama tələb edir. Amma nəticə itibarilə hesabdır. Biz də hesabı etdik, cavabı aldıq. Növbəti videoda görüşərik. Sağ olun.